Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Salam, mən Əhmədov Əbrə Şakiroğlu. 1992-ci ildə anadan olmuşam, Bərdə rayon sakiniyəm. 2018-ci ilin fevral ayında bir tanışım vasitəsilə metalmama dəvət olundum. Metal, əlvan metal qəbulu yerinə dəvət olundum işləməyə. Bir müddət işlədikdən sonra həmin şəxslər dedilər ki, bu obyektin sahibi Bərdə rayon polis şöbəsinin müstəntiqi Teymur Ələkbərovdur. Bir müddət işlədikdən sonra bu şəxslər, məni ora dəvət edən şəxslər işdən kənarlaşası oldular, çıxası oldular və həmin polis mayoru Ələkbərov Teymur İlhamoğlu mənə bildirdi ki, bu işdə səni tanıyırlar, rayonda bilinlər ki, sən əlvan metal işinə məşğulsan, qəbul edirsən. Mən ziyanına getməməkdən ötəri mənə kömək eləyirlər bu obyektli işlər. Mən də sənə aylıq maaş verim. Mən də onun təklifi ilə razılaşdım ki, ziyanına getməsin. Onun yanında işləməyə başladım. Bir müddətdən sonra klientlər, əlvan metal gətirən insanlar artım olduğuna görə dedi, mayam çatmır. Əgər sənin tanışların varsa, tanışların deyicindən pul qoysun, onları özümə şərik edeyim. Mən də beləliklə bunun sözünə inandım. Tanış uşaqlara dedim ki, yoldaşlara dedim ki, bəs belə bir iş var, işləmək istəsəz, bu adamla şərik işləyə bilərsiniz. Ayda da bu qədər gəlir olur. Mənə dediyi kimi, mən də həmin yoldaşlara dedim. Onlar müəyyən miqdarında pul verdilər. Əvvəlcə bu şəxslərin adları Emin, Rabin, Ruslan, Fərid, Fariz və qeyinlər. Bunlar pulu verdilər, Teymur Ələkbərov bu pulları aldı. Müəyyən müddət işlədikcə gördüm ki, bunu otağına başa-başa şəxslər gəlib gedir. Mən soruşduqda ki, bunlar kimlərdir? Və o başdan deməyə ki, bu mən müstəntiq işləyirəm. Bu şəxslərdən dustaq olubdular, bunlardan pul almışam ki, bunları qurtaracam. Beləliklə, işində verdiyi nöqsanlara görə, cəmaatdan aldığı rüşvətə görə həmən obyektin dövriyyəsindən çıxardıb pulları həmən insanlara qaytarıb verirdi. Müəyyən müddət keçdikdən sonra cəmaatın ki, demiş ki, həmən yoldaşlara ki, demiş ki, sizə xeyir verəcəm, həmən xeyirləri qaytarıb vermədi. Mən dedikdə ki, cəmaatın xeyrini vermək lazımdır. Dedi ki, aparaq, samres şurub aparatları, əlcək aparatları zakaz vermişəm ki, onlar gələcək, intixal eləməyə başlayacaq, ondan sonra da qaytarıb cəmaatın xeyrini verəcək. Mən dedikdə ki, bəs bu gec olan həmən vaxtı Teymur özü Emin Kərimovla əlaqə saxladı və bu səs yazılarında da var. O səs yazıları hamısı sübut edir. Emin Kərimova deyir ki, mən aparat zakaz vermişəm, aparat gələcək, ondan sonra hər şey yaxşı olacaq. Amma müəyyən müddət keçdikdən sonra heç nə də olmadı. Mən həmişə bunu həmin yoldaşlara demək istəyəndə ki, bu dövriyyədən pulu çıxardır, da sizin pulunuzu qaytarmaq fikrində deyin. Həmin vaxtlar mənə hədə qorxu gəlirdi. Belə hədə qorxu gəlirdi ki, evinə silah qoyacam, narkotik qoyacam, çünki müstəntiq işləmişəm, müstəntiq işindən çıxandan sonra əməliyyatçı keçibdi və mən əməliyyatçıyam, istədiyim bir şeyi sənin evindən çıxarda bilərəm, ondan sonra da səni atacam zindana, beləliklə sən içərdə olandan sonra heç kəsə də sübut onunla bilməyəcək ki, uşaqlar mənə pul veriblər. Və bunları deyəndən sonra mən daha çıxılmaz vəziyyətdə qaldım. Həmin kirayədə yaşadığım evə gəldim, elektrik zəryanına əlim vurdum ki, daha hər bir şeyinə həyatla vidalaşırım. Çünki artıq nə həmin yoldaşlarım pulunu qaytarıb verirdi, nə də özümə təzyiqlər edirdi.
Əlimə elektrik cərəyanını vurandan sonra özümdə olmamışam. Yaxınlarım məni Bərdəran mərkəzi xəstəxanasına çatdırıblar. Bir gün yarım reanimasiya şöbəsində yatmışam. Reanimasiya şöbəsində yatanda həmin gecə Teymur Ələkbərov gəldi yanıma. Yaxınlarımı çıxartdı sonra və mənə dedi ki, sən elə bilmə ki, bunu eləməklə, özünü toka verməklə mən səndən əl çəkərəm. Səndən əl çəkmərəm. Qoymaram ki, mən adım keçsin bu işdə ki, mən işimdən azad olunaram. Bu sözləri mənə dedi. Mən dedi ki, əgər bu haqda kiməsə nəyəsə deyirsən, özün artıq bilirsən ki, nə hadisələr baş verəcək. Mən yenə də heç kəsə heç nə demədim. Artıq bir müddət uşaqlar, yoldaşlar hamısı gəldilər ki, bizim pullar. Onda bildirdim ki, Teymur Ələkbərovdadır. Uşaqların özü də bilirdilər ki, artıq bu pulu mən, çünki orada həmən obyektdə işçiydim. Pulların hamısını təhvil verirdim Teymur Ələkbərova. O alırdı, hər gün aldığım mal qədərində mənə pul verir ki, malı aldım. Çünki Teymur Ələkbərovun özünün lambark kreditləri var idi, qohumlarının adlarına gedən pullar var idi. Bunların hamısını mənim adlarımla göndərirdi, mənim adlarımla gedirdi. Artıq bir müddətdən sonra getdik Daxili İşlər Nazirinə şikayət eləməyə. Həmən o yoldaşlarla birlikdə Rabil, Ruslan, Fariz, Emin, Fərid, bunlarla hamısına birlikdə getdik Daxili İşlər Nazirinə şikayət eləməyə. Daxili İşlər Nazirində bizi bir nəfər qarşıladı. Polisə nəzarət idarəsinin kişisiydi və bizdən ərizələrimizi aldı, dedi ki, hər şey yaxşı olacaq. Ancaq ki, gözlədiyimiz kimi olmadı. Gözlədiyimiz kimi olmadı ki, Emin Kərimov da gəldi Bərdəran prokurorluğuna müraciət elədi. Bərdəran prokurorluğuna müraciət eləyəndən bir müddət sonra Bərdəran prokurorluğundan zəng olundu, işi araşdırılmamış, deyildi ki, bu qədər pulu hara yemsin. Həmin vaxtı mən özümdə olmamışam, yaxınlarımın telefonuna cavab verirdilər. Əgər bir prokuratura işi araşdırmalıdır, sonra deməlidir ki, sən bu pulları buna əsasən yemsən. İşi araşdırmamış, bir maşa deyirlər ki, sən bu pulları yemsən. Nəyə görə birinci Daxili İşlər Nazirliyinə getdim, nəyə görə birinci Respublika Prokurorluğuna getdim? Sən ona görə mən bunlara getdim ki, Teymur Ələkbərov deyir ki, Bərdəran prokurorluğu istəyir, Bərdəran polis şöbəsi, Bərdəran ərazisində olan mən Bərdəran işçisiyəm. Mən burada günbəgün qarşı-qarşıya gəlir. Onlar mənim sözümü deyəcək, sənin sözünü deməyəcəklər. Ona görə də mən üst tutdum Respublika prokurorluğuna, Daxili İşlər Nazirinə, Polisə Nəzarət İdarəsinə, həmən o yoldaşlarla birlikdə. Artıq mən qayıdıb gələndə rayona, məni Bərdəran prokurorluğundan çağırdılar, izahatımı alanda dedilər ki, niyə birinci getdin Respublika prokurorluğuna və ya Daxili İşlər Nazirinə müraciət edərim, bizə etibar eləmədin. Dedim ki, yox, etibar eləmədin. Dedilər, niyə? Mən onun dedim ki, Teymur Ələkbərov mənə demiş, yaxın, mənim yoldaşlarımdır. Mənim sözümü deyəcəklər. Baxmayaraq ki, onlar dedilər ki, qanunla rəftar eləyəcək, qanunla qərar veriləcəkdir. Ancaq gözlədiyimiz kimi də olmadı. Çünki Bərdəran prokuroru Babək Paşayev qərar qəbul elədi. Qərar qəbul edib ki, belə. Halbuki mən tibbi ekspertizadan keçməmişəm. Tibbi ekspertiza Babək Paşayevin otağında çağırılıb, orada keçirilibdir. Əlimin içərisində olan iki dənə yara yerini götürübdür. Mən mənlə rengindən keçirim, nə uzundan keçirim, heç birdən keçirim. Mən ekspertiza rəy verim ki, bunun heç bir şeyi yoxdur. Ekspertiza və getdiyi həkimdən kağızı istədik. Fədərar Mərkəzi Xəstəxanasından Seymur həkimdən kağızı istədik. Seymur həkim dedi ki, biz kağızı verə bilmərik, polis gəlsin ondan sonra verir. Və burada Babək Paşayev götürüb qərar qəbul olunur ki, bunun sağlamında heç bir xəsarət olmadığına görə cinayət tərkibli deyil. Necə yəni, məyər mən dünyamı dəyişəydim ki, ondan sonra cinayət tərkibli olaydı. Və bunları əlavə olaraq qeyd edilir ki, qərarda Teymur Ələkbərov heç bir öhdəlik daşımır. Bəybur Əhmədov aldığına görə pulu hamısı Bəybur Əhmədovdan üstünə düşür, bu mülki qaydada baxılmalıdır. Pəs Teymur Ələkbərov pulları, obyektin hamısını idarə edir, şahidlər, sübutlar hamısı qalıb quruyanda heç kəsi dindirməmiş, eləməmiş, durub qərar qəbulində. Xahiş edirəm, prezidentimizdən, yuxarı orqanlardan, sabahçı günlərdən, bu gündən
bilinmir ki, hansı hadisələr baş verər. Qarşıda məni şərləyib tutarlarmı və ya da həyatın sonu ola bilərmi? Onu artıq bilmirəm. Sonra artıq elə bir həddəyəm ki, nə işləməyə qüvvəm var, sağlamıma zərər deyib. Xahiş edirəm, cənab prezident. Bu məsələlərə aydınlıq gətirməkdən ötəri yuxarı orqanlara tapşırığınızı verəsiniz. Və təlimat verəsiniz ki, düzgün və qanuni surətdə bunlara baxılsın. Çün inanıram ki, Azərbaycan prezidenti belə rüşvətxor məmurları belə qoymaz, cəzalandırar. Çün belə rüşvətxor məmurlardır ki, dövlətlə xalqın arasında məsafə yaradır, məsafə saxlatdırır. Xahiş edirəm, Teymur Ələkbərovun haqqında və düzgün qərar qəbul eləməyən məmurlar haqqında təlimat verəsiniz. Və sizdən artıq dərəcədə xahiş edirəm ki, təlimat verəsiniz ki, bu məsələyə düzgün baxılsın.